Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bax, biz bu günləri 5 dənə bu gəlmiş. 5 dənə dördü balalıdır, biri də boğaz. Bir ayazada doğası. Hal-hazırda gözəl qardaşlar, gözəl insanlar. Qəşək südlü gəlmişlərdir, özü də ki, bu qəsəbə yolunun üstündədir. Yəni bu 7 ilə 5 mərtəbələrin arasında. Qiymətləri də ki 2400-ə var, 2500-ə var. Yəni hər qiymətə var. Heyvanlarımız razılaşma yollardakı var. Yəni bax o da balaları da bax oradadırlar. Gördüyünüz kimi göstərəcəm, baxarsınız. Bax balasının biri budur. Biri qaçır. Hal-hazırda. Erkəkli balalar, kişi. Üçü kişi, bir erkək. Gördüyünüz kimi. Biri daha bax oradadır. Ən yekəsi odur, həmin o yekə bala. Quruduqdur o. Yekə balalı. Camışın ki sudur. Bunu deməli yəqin ki razılaşma yeri olacaq. 5 dənədir. Yəni qardaş alversiz adı deyil də, yəni öz fermasının malıdır. Gördüyünüz kimi. Bunların sudları nə qədər olurdu? Vəbşi, sağır verirdiniz. Elə sağılmır. 3 yetir, 4 yetir. Düyər, birinci, üçüncü, ikinci qarın da onu deyə bəlkə. Birinci, ikinci qarın? İkisində olubdu. Cavan heyvandılar. Mən görürəm ki, bunu qarın qarın. Beş baş heyvandı. Bizim Cəlilabaddan bir gözəl əmimiz var. Elə mən onunla da məsləhət eləyəcəm. O gözəl əmi baxsın, görsün. Hə, gözəl qardaşlar, bax 2400-ə var. 2500-ə var. Yəni İndi alanla satan arasında bir şirinliyi olur. 3-4 litrdə südləri olur. 4-ü balalı, biri də bir ayazada doğasıdır. Hansı boğaz? Qıraqdan, qıraqdakı balı. O qabaqdakı? Üçüncü qarına doğacaq. İkisində otur, onlar da birini otur. Deyə heyvanlar var, ikisi bir ikisindədir. 5 dənədir. Yəni qardaşın öz fermasının malıdır. Beş mərtəbə ilə 7-nin arasındadır yolu. Gələnə kəndinə bitişik. Nolarlı 571 7157 ilə əlaqə saxlayarsınız. Birbaşa qardaş, yəni bax bu qardaşla sizi çalışdıracağam. Allah xeyirli bərəkətli eləsin qardaş. Xeyirlisin alana da. Satana da xeyirli olsun. Bizdən çəkib göstərməkdir, gerisi gözəl qardaşların boynunadır.
Heyvanlar 3-4 litre süt verir, özellikle yem zal vermiyorlar. Gördüğünüz kimi yani. Yem verseniz bir 5-6 litre kimi kaldıracak yani sütlerini.